Arkadaşlar bugün ben sizinle nağıl okuyacağım biraz ve maraqlı nağıllar okuyacağım. Geçek nağılımıza, natiqlik məharəti haqqında nağılımızın adı belədir. Onda mən sizə şəkli göstərim və oxuyum. Böyük hökümdar Harun Əl-Rəşid bir gün yuxuda gördü ki, bütün dişləri tökülüb. Səhər tezdən yuxuya uzanı yanına çağırıb yuxusunu ona danışdı və soruşdu. Bu yuxunun mənası nədir? Yuxuya uzan dedi, padişahın ömrü uzun olsun. Bu yuxu göstərir ki, bütün qohum əqrabadan səndən əvvəl öləcək bütün. Harun Əl-Rəşid keşikçilərinə üz tutub dedi, aparın bu yuxuya uzana, 100 çubuq vurun. O belə bir ağır xəbəri nə üçün üzümə dedi, qohum qardaşın ölümünü görməkdən pis nə ola bilər? Xəlifə əmr etdi, başqa yuxuya uzanı çağırdılar. Onda da yuxusunu danışıb yozmasını tələb etdi. Yuxuya uzan belə cavab verdi. Hökümdar sağ olsun. Bu yuxudan görünür ki, sən bütün qohum əqrabadan çox yaşayacaqsan. Harun Əl-Rəşid fikrə getdi. Məna həmin mənadır. Amma ifadədə böyük fərq vardır deyə düşündü və əmr etdi ki, həmin yuxuya uzana 100 dinar versinlər. Gözəl bir nağıl idi. Mənim xoşuma gəldi şəxsən. Baxın, başqa maraqlı nağıllar. Tom özünü fəda edir. Belə bir nağıl. O da maraqlıdır. Sonra birinci addım nağılı. O da maraqlıdır. Sonra kitab daha maraqlıdır. O da maraqlı nağıldır. Mən Tom özünü fəda edir nağılını oxuyacağım və siz də qulaq açacaqsınız. Bu arada videomu bəyənməyi, like atmağı unutmayın və kanalıma da abunə olmağı unutmayın. Nə qədər abunə olsanız, nə qədər like atsanız, o qədər də maraqlı şeylər eləyəcəm. Onda başlayaq. Bir də deyim ki, daha hansı videoların gəlməsini istəyirsinizsə yorumlarda qeyd edin mütləq. Peki sinifə təzə qız idi. Onların ailəsi bir neçə ay əvvəl bu şəhərə köçmüşdü. İndi sinifdə Alfredlə Tom arasında Becky'nin rəğbətini qazanmaq uğrunda rəqabət gedirdi. Hiss olunur ki, Alfred bu mübarizədə Toma uduzur. Tom dəcəlliyi ilə məşhur olsa da, onunla söhbət etmək Becky üçün daha maraqlı idi. Lakin günlərin bir günü Becky ilə Tomun boş bir şey üstündə mübahisəsi düşdü. Onlar bir-birindən küsdülər. Artıq neçə gün idi ki, danışmırdılar. Ancaq barışmaq üçün ikisinin də ürəyi gedirdi. Alfred keyfdəydi. Bütün günü pərvanə kimi Becky'nin ətrafında dolanır. Böyük tənəffüsdə onların məktəbin həyətindəki skamyada yanaşı əyləşib kitab
kitabdakı şəkillərə baxırdılar. Tom başqa uşaqlarla oynasa da bir göz Bekkidə idi. Qızın ona tərəf gözcü baxması Tomu lap özündən çıxarırdı. Ancaq Bekki hər şeyi hiss edirdi. Tomun ona görə necə əzab çəkdiyini görüb ləzzət alırdı. Bir azdan Tom harasa yoxa çıxdı. Vaxt keçir, o isə gəlib çıxmırdı. Ona görə də Alfredlə oturmaq Bekkini darıxdırdı. Oğlan qızın darıxdığını görüb, hey şəkilləri göstərirdi. Ağırda Bekki dözə bilməyib qışqırdı. Sən də əl çək görək, sənin şəkillərin mənə lazım deyil, deyə yenidən sıçrayıb orada uzaqlaşdı. Alfred nəhayət ki, başa düşdü ki, Bekki Tom Sawyerə acıq vermək üçün oturub onunla danışırmış. Həmin an onun Tomdan daha çox zəhləsi getdi. O durub sinifə yollandı. Sinif otağında heç kim yox idi. Birdən Alfredin gözünə Tomun dəftər kitab sataşdı. Yaxşı fürsət idi. O Tomun kitabını götürdü. Müəllimin dərs tapşırdığı səhifəni açıb üstünə mürəkkəb tökdü. Bu an Bekki pəncərədən Alfredin nə elədiyini gördü. Amma bir söz demədən oradan uzaqlaşdı. O istəyirdi Tomu tapıb əhvalatı ona danışsın. Əlbəttə Tom razı qalıb təşəkkür edəcəkdi. Onlar barışacaqdılar. Onlar ancaq Bekki yarı yolda fikrini dəyişdi. Qərara aldı ki, Toma heç nə deməsin. Axı nə işinə qalıb? Qoy Tomla Alfred özləri münasibətlərini aydınlaşdırsınlar. Birdən dəhlizdə Tomla Bekki düz üzə gəldilər. Bir anlığına onların nəzərləri bir-birinə sataşdı. Birdən dəhlizdə Tomla Bekki üz-üzə gəldilər. Bir anlığına onların nəzərləri bir-birinə sataşdı. Tom özünü toplayıb qıza dedi. Bekki, mən o gün çox pis hərəkət elədim. İndi özümə də peşman olmuşam. Bir də belə iş tutmayacağam. Gəl barışaq, yaxşımı? Lakin bu üzrxahlıq qıza qane etmədi. Siz məni rahat buraxsanız, mən sizə çox minnətdar olaram. Cənab Thomas Sawyer, mən daha sizinlə danışmıram. O başını dik tutub uzaqlaşdı. Başqa vaxt olsaydı, Tom deyərdi. Xoş gəldin, çox elə lazımdır. Ancaq indi özünü o qədər itirdi ki, ağzını açıb bir kəlmə də deyə bilmədi. Bəs əgər nağılın davamında nə oldu deyə çox həyəcanlanırsınızsa, nağılın davamını isə gələn dəfə öyrənəcəyik. Siz kanala abunə olmağı unutmayın. Nə qədər abunə olsanız, nə qədər like atsanız, bunun davamı da o qədər tez gələcək. Sağ olun!